Bugündən Bakının əsas mərkəzi prospektlərindən biri bağlandı. Nəqliyyat Nazirliyi, Azəryol Servis Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Pünhan Mürsəliyevin Azərtaca verdiyi məlumata görə, yeni asfalt örtüyünün salınması ilə əlaqədar Tbilisi prospektinin Şəfayət Mehdiyev və Həsən Əliyev küçələrinin kəsişməsindəki dairədən İzmir prospektinə qədər olan hissəsi, yəni 500 metrlik məsafə bir tərəfli qaydada bağlandı. Hal-hazırda frezlənmə işləri gedir, asfalt beton örtüyünün qaşınaraq çıxardılması. Bu hissədə yəqin ki biz 3-4 gün ərzində bağladığımız hissədə işləri tamamilə başa çatdıracağıq və yəqin ki bundan sonra əks istiqamətdə işlərimiz həyata keçiriləcək. Bakı Şəhər Dövlət Yol Polis İdarəsindən Azərtaca verilən məlumata görə isə bu istiqamətlər üzrə nəqliyyat sıxlığının, yol nəqliyyat hadisələrinin, tıxacların yaranmaması üçün Sumqayıt istiqamətindən 20 yanvar istiqamətinə hərəkət edərkən Bakı Beynəlxalq Avtovağzal kompleksinin yanından 3-cü kənar dairəvi yol ilə hərəkət edərək Yasamal, Badamdar və digər istiqamətlər üzrə hərəkət edilməsi mümkündür. Bundan əlavə Tbilisi prospektindən Həsən bəy Zərdabi küçəsi ilə hərəkət edərək Yasamal və istənilən digər istiqamətlər üzrə 3-cü kənar dairəvi yol ilə Tbilisi prospektindən Nəqliyyat Nazirliyinin İnzibati binasının yanından Ziya Bünyadov prospekti ilə Qələbə meydanı və digər istiqamətlər üzrə Tbilisi prospektinin Həsən Əliyev küçəsi ilə kəsişən hissəsindən Şəfayət Mehdiyev küçəsi ilə hərəkət edərək istənilən istiqamətlər üzrə getmək mümkündür. Qeyd edək ki, asfalt örtüyünün çəkilməsi 3 gün davam edəcək. Sevinç İskəndərova, Zaur Musayev, Hümbət Məmmədov, Azərtac.